Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycan Respublikasında 30 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 56 nəfər isə müalicə olunaraq sağalıb və evlərinə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda isə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfərin vəfat etdiyi bildirilib. 1961-ci il təvəllüdlü digər şəxsdə isə limfoleykoz xəstəliyi olduğu qeydə olunub. Xatırladaq ki, bugünə qədər ölkəmizdə 1283 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. 460 nəfər müalicə olunaraq sağalıb, 15 nəfər vəfat edib. 808 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 28 nəfərin vəziyyəti ağır, 33 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digər şəxslərin səhhəti isə stabil olaraq qalmaqdadır. Son günlərdə Gəncə şəhər sakininin koronavirus testinin nəticəsi negativ olduğu halda Göranboy rayon mərkəzi xəstəxanasında koronaviruslu xəstələrlə birgə məcburi müalicəyə cəlb olunduğu iddiaları ilə bağlı sosial şəbəkələrdə video görüntülər yayılıb. Məsələ ilə bağlı tibb ərazi bölmələrinin idarə etmə birliyinin mətbuat xidmətinin rəhbəri Rəvanə Əliyeva açıqlamasında sözü gedən görüntülərdən xəbərdar olduqlarını bildirib. Rəvanə Əliyeva görüntülərdəki şəxslərin test nəticələri pozitiv çıxıb. Qətiyyən ola bilməz ki, test cavabları negativ çıxan şəxslər karantinə götürülsün deyə əlavə edib. Rəvanə Əliyeva daha sonra görüntülərdəki xanımın SMS məsələsini vurguladığına da münasibət bildirib. Ona da aydınlıq gətirim ki, bəzən bir ailədən bir neçə nəfər xəstəxanaya eyni əlaqə nömrəsi verir. Ola bilər ki, o nömrəyə negativ olduğuna dair cavab gələr. Amma bu cavabın o xanımın analiz nəticələrinə aid olmadığını qeyd edib. Sonda isə Rəvanə Əliyeva görüntülərin Göranboy Mərkəzi rayon xəstəxanasında lent alındığını, xanımların isə Gəncə şəhər Abbas Səhət adına bir nömrəli şəhər xəstəxanasının işçiləri olduğunu vurğulayıb. Azərbaycanda işsiz kimi bir dəfəlik ödəmə almaq üçün elektron qaydada müraciət edənlərdən 20 min şəxsin hazırda işsiz olmadığı müəyyən edilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Məlumatda həmin şəxslərə bir dəfəlik ödəmə verilməsindən imtina olunmasına dair SMS göndərildiyi bildirilib. Xatırladaq ki, bir dəfəlik ödəmə işsiz şəxslər üçün nəzərdə tutulub. Məqsəd isə dövlət tərəfindən onların rifahına dəstəyin göstərilməsidir. Bununla belə işləyən, əmək haqqı alan bir çox şəxslər də özünü işsiz kimi qeydiyyatdan keçirmək və bir dəfəlik ödəmə proqramından yararlanmaq üçün müraciətlər edib. Qeyd edilən 20 min şəxsin müraciətlərinin emalı zamanı onların hazırda əmək müqaviləsi əsasında işlədikləri məlum olub. Bu səbəbdən də bir dəfəlik ödəmə təyinatından imtina qərarı verilib. Həmin şəxslərə göndərilən mesajda da bu barədə və imtinanın səbəbi barədə məlumat verildiyi bildirilib. Nazirlər Kabinetinin sosial baxımından həssas əhali qrupuna aid edilən ailələrin üzvü olan ali təhsil pilləsi, orta ixtisas və peşə təhsil alan tələbələrin təhsil haqqı xərclərinin ödənilməsi barədə qərarı təxminən 22 min tələbəni əhatə edəcəyi gözlənilir. Bu barədə ötən günlərdə Təhsil Nazirinin müavini İdris Sayev məlumat verib. İdris Sayev açıqlaması zamanı şərtlərə görə qərar dövlətdən sosial yardım alan ailə üzvləri, hər iki valideyni işsiz kimi qeydiyyatda olan, birinci və ikinci dərəcəli əlilliyi olan, yaşa görə əmək pensiyası və ya sosial müavinət alan şəxslərin övladlarına şamil olunacağı bildirilib. Bəs 2020-ci il üzrə əvvəlcədən təhsil haqqını ödəmiş, sadalanan kateqoriyalara aid ailələrdən olan tələbələrə ödənişlər hansı şəkildə geri qaytarılacaq? Məsələ ilə bağlı sualları Təhsil Nazirliyi cavablandırıb. Prosesin tələbələrin təhsil haqqlarını əvvəlcədən ödəyib ödəmədiyindən asılı olmayaraq həyata keçiriləcəyi bildirilib. Təhsil haqqını əvvəlcədən ödəmiş tələbələrə həmin vəsaitlərin geri qaytarılması və ya bu ödənişin növbəti semestrlarda nəzərə alınması məsələsini isə qarşılıqlı razılıq əsasında tələbə ilə təhsil müəssisəsinin özünün baxacağı bildirilib. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Həndə Harmancı koronavirusun nə vaxt bitəcəyini dünyada heç kimin bilmədiyini, bunun yeni bir xəstəlik olduğunu, hələ xəstəliyi yeni öyrəndiklərini bildirdi. Həndə Harmancı növbəti bir il ərzində də bu virusu həyatımızda hiss ediləcəyini qeyd etdi. Təbibin İdarə Heyətinin sədri Ramin Bayramov da həmçinin heç kəsin növbəti bir il ərzində həyatının normala dönəcəyini gözləməməli olduğunu bildirdi. Ramin Bayramlı yeni qaydaların hazırlandığını və bu qaydalar əsasında yaşanılacağını vurguladı.
Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.